Çin'de kızdırması olan insanların nəqliyyatdan istifadəsi qadağan edildi. Çin qızdırma və öskürək olan insanlara nəqliyyat vasitələrindən istifadə etməyə qəti qadağan edib. Dövlət Səhiyyə Komitəsinin Xəstəliklərə Nəzarət İdarəsinin müdiri Tüsünqua qeyd edib ki, iki cəhəti yerinə yetirmək lazımdır. Verilən məlumata görə ilk iş sərnişinlərə nəzarət etmək lazımdır. Bu zaman qızdırma, öskürək və xəstəlik əlamətləri olan insanların nəqliyyatdan istifadəsi qəti qadağandır. Digər yandan dəmir yolu nəqliyyatı, mülki aviasiya və yol hərəkəti tələblərinə ciddi və hərtərəfli yoxlama aparılmalıdır.